El görürsən, gecə vaxt saat eləmək qobu birdən qobu ikidən gəlməyi üçün deyirsən ayağına heç nə olmaz. Bax, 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 bax. Qırmızı xalçanın arasına qoyub gətirirlər. İt düşüb üstünə, o kübarın geyib, şilpiyin atıb. Qobuda uşağı it parçalayıb. Ötən gün sosial şəbəkələrdə Qobu parkda itlərin hücumuna məruz qalan az yaşlı uşağın görüntüləri yayılmışdı. Məlumata görə uşağın vəziyyəti ağır olaraq qiymətləndirilib. Bu barədə tibbi ərazi bölmələrini idarə etmə birliyindən məlumat verilib. Zərər çəkən 9 yaşlı oğlan kliniki tibbi mərkəzə yerləşdirilib. Az yaşlıda çoxlu sayılı müxtəlif ölçülü dişlənmiş, cırılmış, əzilmiş və soyulmuş yaralar müşahidə edilib. Təcili olaraq əməliyyata götürülən az yaşlıya tibbi yardım göstərilib və reanimasiya şöbəsinə yerləşdirilib. Hazırda vəziyyəti ağır qiymətləndirilir. El görürsən, gecə vaxt saat eləmək qobu birdən qobu ikidən gəlməyi üçün deyirsən ayağına heç nə olmaz. Bax, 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 bax. Qırmızı xalçanın arasına qoyub gətirirlər. İt düşüb üstünə, o kübarın geyib, şilpiyin atıb. Salamat yeri yoxdur. Valideyni də bilmir. Bilmirlər ki, kimdir, haranın uşağıdır, bala. Anası ölsün, ölsün Ceylan asımına.